Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Rusiyada fəaliyyət göstərən Azərbaycanlı müğənni Elman Zeynalovun qızı Mariella paylaşımı marağa səbəb olub. Ola yazır ki, sənətçinin qızının saçını daradığı videoya tezliklə məktəb üçün yığmağa başlayacağı şərhini yazıb. Onun bu paylaşımı maraqla qarşılanıb, sənətçiyə yüzlərlə şərh yazılıb. Qeyd edək ki, Elman Koreyalı model Margarita Soyla 2019-cu ilin dekabrında ailə qurub. Cütliyin evladı isə 2020-ci ilin iyununda dünyaya gəlib. Onu da bildirək ki, Sumqayıtda doğulan və ailəsi ilə Rusiyaya köçüb orada yaşayan Elman, Novaya Fabrika Zvöz layihəsi ilə məşhurlaşıb. Margarita Su isə biznes ledidir. Onun Moskvada gözəllik salonu var.